27 sentyabr və 19 sentyabr arasında baş verənlərə nəzər yetirəcəyik. Bunun üçün 2020-ci ildə müharibəni dayandıran sənədi, Ermənistanın faktiki kapitulyasiyasını xatırlayaq. 10 noyabr bəyanatı, maddə 4. Rusiya Federasiyasının sülhməramlı kontingenti erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Başnazir Nikol Paşinyanın öz imzası ilə təsdiqlədiyi öhdəliyidir bu. Təbii ki, harda, hansı oyunların getdiyini çox yaxşı bilən rəsmi Bakı ona bu öhdəliyi dəfələrlə xatırladırdı. Ermənistan ordusunun silahlı birləşmələri Qarabağ bölgəsindən çıxarılmalıdır. Bu da Ermənistanın üzərinə götürdüyü öhdəliklərdən biridir. Bu da icra edilmir. Erməni silahlı qüvvələri Qarabağda nə gəzir? Bizim səbrimiz tükənməz deyil. Və bir də xəbərdarlıq etmək istəyirəm. Əgər bu öhdəlik yerinə yetirilməsə, Azərbaycan lazımi addımlar atacaq. Bütün bu xəbərdarlıqlara rəğmən davam edən qanunsuz fəaliyyət artıq Azərbaycanın qarşısında heç bir yol buraxmır. Eyni ilə 2020-ci ildə Ermənistanın destruktiv hərəkətləri qarşısında güc tətbiqinə məcbur qaldığı kimi. Elə biz də həmin güc tətbiqinə vadar edən qanunsuz əməllərdən bəhs edəcəyik. 3 il ərzində separatçı rejimin Azərbaycanın xəbərdarlıqlarına necə məhəl qoymadığına nəzər yetirəcəyik. 2 sentyabr 2023-cü il. Dırnaqarası Respublikanın müstəqillik günü ilə əlaqədar Ermənistanın baş naziri, hansı ki Azərbaycanın ərazi bütövlüyünü güya tanımışdı, həmin xunta rejiminə təbrik məktubu ünvanladı. İndi həmin məktuba nəzər yetirək. Dağlıq Qarabağ ermənilərinin təhlükəsizliyi və hüquqlarının müdafiəsi məsələləri nəhayət həll olunmayınca, Dağlıq Qarabağın ərazi vahidi kimi mövcud olmaması və Dağlıq Qarabağ probleminin həlli ilə bağlı bütün bəyanatlar əsassızdır. Təbrikdən də göründüyü kimi xunta rejimi də 2020-ci ildən dərs almayaraq fəaliyyətinə davam edirdi. Özünü güya dövlət orqanı hesab edənlər Azərbaycan ərazisində Azərbaycan konstitusiyasından kənar məhkəmə prosesləri keçirirdi. Burada həmin məhkəmə proseslərindəki qərarlar və sənədlər var ki, hətta Ermənistan Respublikasının vətəndaşları da, mən istəyirəm göstərim burada, Ermənistan Respublikasının vətəndaşları da burada mühakimə olunublar. Lakin maraqlı bir fakt, 1980-lərin sənədləri də burada tapdıq və həmin sənədlərdə istər erməni, istər azərbaycanlı bütün mühakimə olunanlar və şikayət edənlər Azərbaycan vətəndaşı olaraq qeyd olunublar. Bütün saxtakarlıqlara, oyunlara, yalanlara baxmayaraq özünü reallıq zənn edən separatçı rejim beynəlxalq hüquqla əslində heç vaxt var olmayıb. Belə bir ifadə var, tarixi qaliblər yazır. Yəni 100 illik yox, 1000 illik belə oyun qursalar, geriyə yalnız bu mənzərə qalacaq. Hər dəfə mən deyirdim ki, heç vaxt imkan verə bilmədik ki, bizim torpağımızda ikinci erməni dövləti yaradılsın. Fidan Şakir qızı Nicat Qasumov, Erxan Axundov, ASTV Xəbər.